görsənir? Topla nəticəsi ümumilikdə digər nəticələrlə müqayisədə aşağı olmasa da çıxışı düşünürəm ki, Stiliana üçün bir qədər uğursuz alınmışdı. Görək halqa ilə necə alınacaq onun çıxışı. I long to see the sunlight in your hair and tell you time and time again how much I care. Hello, I've just got to let you know, 'cause I wonder where you are, for I haven't got a clue. But let me start by halqa ilə gimnaz çıxışını yekunlaşdırdı gördüm.